Salam, əziz müəllimlər, salam hər kəsə. E, Bu günləri sizə fel isifat 1, gerond və fel isifat 2-dən ibarət olan sertifikasiya tipli testləri izah edəcəm. İzahı keçməmişdən onu deyim ki, onlayn dərslərimizə qoşula bilərsiniz. E, artıq e, iyun ayında bilirik ki, ingilis dili müəllimləri üçün sertifikasiya imtahanı olacaq. Bu 3-4 ay ərzində e, Onlayn dərslərimizə qoşula bilərsiniz. Qoşulmaq üçün 070 846 8191 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və onu da deyim ki, artıq qarda yağdı. Bu qarlı havada, soyuq havada videolarımızı izləyib özünüzü daha da təkmilləşdirə bilərsiniz. Gəlin testlərə keçək. Choose the sentence with possible one. Feli sifət bir işlənmiş cümləni seçin. Axırıncı variantına. Demə, birinci baxaq görək, fel isfət necə düzəlir. Fel isfət təbii ki, felin sonuna -ənci əlavə etməklə düzəlir. Məsələn, burada da qeyd edəyək. Demək, fel isfət felin sonuna -ənci əlavə etməklə düzəlir. Yəni felə biz -ənci artırırıqsa, bu fel isfət olur və Azərbaycan dilindəki feili bağlama və fel isfətinin tərcüməsinə bənzəyir. Demək, feili sifət də əsasən necə olur? Cümlənin təyini və zərflik funksiyasında olur, zərflik vəzifəsində olur. Özündən sonra və yaxud da ki özündən əvvəl isim gələ bilər. Məsələn deyirəm ki, z yazaq burasə playing child. The playing child oynayan uşaq və ya xuddakı the child playing iki cür, yəni E, hər ikisi versiya doğrudur. Özündən sonra və yaxud özündən əvvəl isim qəbul edə bilər. Bu zamanda əsasən z artiklı qəbul edir. Daha sonra feli sifət gələ bilər. Məsələn bir cümlə verilir. Cümlənin əvvəlində və yaxud da ki cümlədən sonra vergül verilib ikinci bir cümlə ver. Məsələn deyirəm ki, he entered o içəri. He entered the room o otağa message he entered room reading the book o otağa kitab oxuyaraq daxil oldu belə bir cümlədə əsasən bu quruluşlarda reading the book burada reading fel sifət bir saylar indi gəlin testimizə baxaq baxaq məsələn a variantında fishing was one of my father's hobby Balıqçılıq mənim atamın o hobilərindən biridir. Deməli burada fishing cümlədə əvvəlindədir və özündən sonra bir başa xəbər gəlibsə, bu artıq feli sifət bir yox, bu gerund sadəcə. Çünki burada bunun vəzifəsi mübtədadır. Gerund da felin sonu ayınca la və etməklə düzəlir. Sadəcə cümlədə mübtəda və tamamlıq rolunda ola bilər mə xəbər rolunda ola bilər. Feli sifət isə cümlədə yalnız təyin və zərflik rolunda ola bilər. Ona görə A variantı səhvdir. B variantına baxaq. You mustn't enter the room without knocking. Əgər söz önündən sonra ingilici fel gəlibsə, biləcək ki, bu ə, demək gerunddur. Söz önündən də sonra ingilici fel gəlibsə, gerund sayılacaq. B variantını da çıxdıq. C variantına baxaq second variantında I wrote my friend a letter. Baxın cümləyə. I wrote my friend a letter. Cümləni verdik. Daha sonra vergül gəlib. Vergüldən sonra thanking him for his help in the exam. İmtahandakı köməyinə köməyinə görə ona təşəkkür edərək mən dostuma məktub yazdım. Demək vergüldən sonra verib daha sonra thanking him for his help. Burada ikinci bir cümlə yazmaq istəyirəm. Sadəcə o cümlələri qısaldıblar. Buna hətta reduction da deyilir, reduksiya uğrayır və fel isfət bir yazır. Demə burda sinking artıq cümlənin zərfliyi sayılır və təbii ki də fel isfət bir sayılır. Doğru cavab olacaq C variantı. Bayaq yazdığım strukturda, struktur kimidir. D variantında söz önü var. Söz önündən sonra ingilli f gəlibsə bu gerun sayılacaq. Yə variantında isə the beginning artıq bu feri sifət yox, isim, verbal noun sayılacaq. Feyin sonuna ayınca artıranda bəzən isim yaranır. Bu da beginning başlanğıc deməkdir. Və fikir verin article verilib, amma bir başa verilmiş artikl, yəni yanında əsas sağında və ya hətta kəsolunda heç bir isim yoxdur. Bu deməkdir ki, bu verbal noundur, yəni isimdir. Felisifət bir sayılmır, begin başlanılışdır. Hansı ki, meeting sözü var, building sözü var, onlar kimi isim sayılır. Deməli cavab olacaq C variantı. İkinci testimizə baxırıq. İkinci testdə bizdən gerund istəyi. Gerund nələrdən sonra gəlir? Gerund əsasən gəlir ə demək söz önlərindən sonra gəlir. Article qəbul etmir. Daha sonra bəzən article qəbul edir. İstisnalar var ki, təbii ki, article qəbul edir. Cəmләнmir, söz önlərindən sonra gəlir, yəyəlik hal əvəzliyindən sonra gəlir, yəni bu cür birləşmələrdən sonra gəlir və cümlənin əsas mübtədası və tamamlığı olur. Məsələn, A variantına baxırıq. A variantında zaman speaking danışan adam. Artıq bu feli sifət 1-dir. Bəyəq dediyimiz kimi, aincili feildən əvvəl və ya da sonra isim gəlir və bu zaman "the" artiklı işlənir. Bu feli sifət 1-dir. A-nı çıxdıq. We met a boy carrying a heavy bag. Biz ağır bir çanta daşıyan oğlanla görüşdük. Həmçinin özündən əvvəl isim var, artikl da yerindədir. Bu feli sifət 1-dir, gerund deyil finding the vote baxın finding the vote verdimi birləşməndən sonra vergül verib i tried to give it back demə vergül verilibsə və vergülə qədər bitibsə artıq bu cümlənin zərfliyi idi və burada təbii ki reduksiya olunub və bu da felin sifət birdir. Cümlənin mübtədası deyil, cümlənin tamamlığı deyil. Bu felin sifət birdir. Daha sonra D variantına baxırıq. D variantında The morning begins with the rising of the sun. Yine baxırıq ki, təkcə demək ziar artiklı qəbul edib, isim yoxdur. Burda da həmçinin is isim kimi gedəcək, felisifət bir kimi işlənməyəcək. Düzgün cavab baxaq. Writing a new book took him a lot of time every day. Gəlin baxaq. Writing a new book. Yeni bir kitab yazmaq took him a lot of time every day. Hər gün onun çox vaxtını aparır. Demək writing a new book burada cümlənin mübtədasıdır. Artıq mübtədasıdırsa, bir başa xəbər gəlibsə, demək ki, bu gerun sayılacaq, cavab olacaq E variantı. 3-cü testə baxırıq. 3-cü testə. Define the sentences with possible one. Feli sifət birləci cümləni seçirik. Bir də prefer bəzi fellər var ki, inqli fel qəbul edir. Bu gerunsaylı, fel isvət deyil. Demək ki, biri çıxdıq. Bir getdi, B də getdi. İkisi də isə fel sifət birdir. Yenə bayaq dediyimiz kimi, bu bir düstur kimidir. Verilib sizə inqli birləşməni, daha sonra vergül verib yeni bir cümlə başlayırsa, bu fel sifət birdir. 2 doğrudur. Daha sonra baxırıq 3-cü cümləmizə. 3-cü cümləmizdə Jane was listening. Burda aytdıq ing şəkilçisidir, zaman düzəldən şəkilçidir. Ona görə 3-ü də çıxırıq. 3-də gedir. 4-cü cümlədə Do you think that doing morning exercise is a waste of time? Burada doing morning exercise daha sonra xəbər gəlir. Səhər idmanı etmək deyirsəncə vaxt itkisidirmi? Burada artıq gerunddur. 4-ü də çıxırıq. Doğru cavab 25. Artıq 2 ilə 5 eyni quruluşdur. Using this information. Bu informasiyadan baxın burada bitdi. Yeni bir cümlə gəldi. Mütəda xəbər. Bu informasiyadan istifadə edərək sən ə, həbsdən onu qurtarmağa kömək edə bilərsən. Deməli doğru cavab olacaq 2, 5 A variantı. Daha sonra gəlin 4-cü testimizə baxaq. 4-cü testdə bizdən gerund istəyir. Baxaq. After achieving city status London began to develop. 4-cü testimizdə birincisi təbii ki after-dı, before-dı, bununla while-dı. Bunlardan sonra gəlib siz gerund-dur. Əvvəllər fel sifət birl kimi götürülürdü amma bu fellərdən, bu ifadələrdən sonra gerund sayılacaq. Ona görə 1 doğrudur. 2-də People working on the same condition can understand each other. Burada isə fel isfət birdi. Eyni şəraitdə işləyən insanlar bir-birlərini yaxşı başa düşülürlər. Ona görə 2-ni çıxdıq. 3-cü də the earning the article var. Örnek ismi yoxdur. Bu artıq isimdir. Yəni feldən düzələn isimdir. Ona görə 3-ü də çıxırıq. Daha sonra 4-cüyə baxırıq. Spring is the best time for building nest. Ə, demək 4 doğrudur. Burda buildingness nice for birds. Baxın, söz önündən sonra gəlir və build bu feldən yaranıb. Deyir ki, yaz, quşlar üçün ə, yuva tiçmək ən yaxşı vaxtdır. Ona görə building burada artıq cırın sayılacaq. Demək 4 doğrudur. Yəni cavab olacaq 1 4 D variantı. A var, e, 5 də səhvdir, çünki burada living in pro poverty, vergül, daha sonra mübtəda gəlib, sonra xəbər gəlibsə, demək yeni bir cümlə gəlibsə, living in poverty burada fel sifət birdir. Doğru cavab olacaq 1, 4. 5-ci testə baxırıq. 5-ci testdən də bizdən ə, demək fel sifət biri ishlər. Yenə cümləmiz başlayıb ayincili fellə, sonra cümlə qıs İ birləşmə bitir, söz birləşməsi bitir, mübtəda xəbər gəlir. Demək bu fel sifət birdir. 1 bir, doğrudur. 2 cerunddur çünki özündən əvvəl yiyəlik hal işlənib, yiyəlik hal əvəzliyi və ya da yiyəlik hallı isimdən sonra iqli fel gəlibsə bu cerunddur. 2-ni çıxırıq, 1 doğrudur. Daha sonra 3-ə baxırıq. Not realizing the implication of his words. Yenə ingiliscə fel ilə başlayıb, daha sonra söz birləşməsi bitib, mübtəda xəbər gəlibsə bu da fəlsifət 1dir. Demək 1 3 və təbii ki, olacaq 5. 4 niyə səhvdir? Bəzi fellərdən sonra birbaşa ayincili fel gəlirsə, bu artıq cırın sayılır. Ona görə 1 3 5dir. 1 3 5 də zaman standing as a door qapıda dayanan adam. Doğru cavab olacaq B variantı. Daha sonra 6-cı testə baxırıq. 6-cı testdə bizdən gerund istəyir. Birincisi gerund deyil, fel isfət birdi. -ing ilə başlayıb, daha sonra söz birləşməsi bitir, mübtəda xəbər gəlir. Bu fel isfət birdir. Ona görə 1 çıxdıq. A, D, E getdi. 2-yə baxırıq. Feldən sonra birbaşa -ing-li fel gəlibsə, bu gerund sayılacaq. 2 doğrudur. Daha sonra 3 də doğrudur ə 3 də swimming də var. Baxın, swimming ə, burada demək fel sözönlü birləşmədən sonra gəlib və gerund sayılır. Ə, daha sonra isə doğru cavab olacaq 4. Using a cell phone while driving can be dangerous. Using a cell phone telefon istifadə maşın sürərkən telefon istifadə etmək təhlükəli ola bilər. Artıq burada using a cell phone gerund sayılacaq. Doğru cavab olacaq 2 3 5. Ə, 2 3 4 doğru cavab. 5 sətirdir. Burada using a knife. Baxın, söz birləşməsi bitdi, yeni bir mübtəda gəldi. Bu artıq olacaq fel isfət bir. Ona görə 2 3 4-ü biz doğru cavab kimi götürürük. 7-ci testə baxırıq. 7-ci testdə bizdən fel isfət demək biri istəyir. Fel isfət bir elə baxırıq B variantına being surprised birləşmə bitdi, artıq yeni bir cümlə gəlir. Siz çıldırın, you can't say a word. Bu artıq fel isfət birdir. A variantında wrestling is very popular in our country. Bu isimdir. Yəni güləş, فعلdən düzələn isimdir. Verbal noundur. Daha sonra C variantında are always will coming. Burada ing zaman düzəldən şəkilçidir. D variantında feldən sonra aynicili fel gəlibsə birbaşa gerunddur. E variantında learning foreign language birləşmədən sonra birbaşa xəbər gəlibsə bu gerunddur, cümlənin mübtədasıdır çünki. Ona görə cavab olacaq B variantı. 8-ci testə baxırıq. 8-ci testdə də bizdən ə, demək gerund istəyir. Bax yenə bayaq da dediyimiz kimi while, after, beforedən sonra aynicili fel gəlibsə biz onu artıq gerund kimi götürürük daha doğrusu götürmürük. Ona görə A səhvdir. B variantı isə sadece felin, sfeildən sonra, sonra bir başağincili fel gəlib, sonra geront doğru cavab olacaq B variantı. Daha sonra C variantına baxırıq, bizi çaşdırmasın. Burada his leading role, onun aparıcı rolu. Burada artıq sıf sifətdir. Yəni onun əsas rolu mənasında gedir. C variantı səhvdir. D variantında fel sifət birdi çünki birləşmə bitir, yeni bir cümlə gəlir, mübtəda, xəbər. Bu demək fel sifətdir. E variantında while having yenə while-dan sonra gəlibsə bu artıq cırınd deyil, fel sifət birdir. Ona görə doğru cavab olacaq B variantı. Daha sonra 9-da uyğunlaşdırmalıyıq 9-u. A variantında on arriving at the station he hurried. Burda diqqət edin ki, e, demək, e, ingili fel, yəni e, ingili felimiz, ingili felimiz sözündən sonra gəlib. Sözündən sonra gəlibsə, bu artıq gerunt sayılacaq. Ona görə A 3-ə gedəcək. Bura yazaq A variantı. Daha sonra B də the locked the door and went somewhere. Burda nə gerunt olub, nə fel, sifət, bir nə də past participle işlənib looked burada əsas feldir, went burada əsas feldir. Ona görə B variantını çıxırıq. Ümumiyyətlə heç birinə uyğunlaşmır. C variantında joking with the children he ran out of the classroom. Demək, diqqət edin. Cümlə ay İngilis felindən başlayıb mübtədaya qədər, yəni heyə qədərdir birləşməmiz və daha sonra yeni bir cümlə başlayıb. Bu o deməkdir ki, joking with the children ə feli sifət 1 olacaq. Ona görə C gedəcək. 1-ə C variantına baxırıq. The wedding announced last week ə, took place in this restaurant. Aha, burada isə fikir veririk ki, cümlənin xəbəri took place-dir. Bəs burada announce nədir? Announce burada feli sifət 2-dir. Keçən həftə elan edilmiş toy ə, restoranda oldu. Burda feili sifət 2 olacaq. Yəni the wedding announced last week keçən həftə elan edilmiş toy. Bunu biz fel kimi götürsək bel olacaq. Toy keçən həftə elan etdi, yəni alınmır. Ona görə e, də gedəcək 2-yə. Daha sonra y-ə yeah, baxaq. He prefers to watch exciting films. Qarışdırmayın. Bu exciting films burda adjective-dir, sifətdir. Hansı ki interesting, boring, frightening, exciting Bu sifətlər hamısı adjective sayılacaq. Angli fəllə şəkilçi ilə düzəlmish adjectivedir. Demək biz də doğru cavab olacaq C, D, A variantı. Daha sonra gəlin 10-cu testə baxaq. 10-cu testdə bizdən felisifət biri istəyir. A variantı səhvdir, felisifət yoxdur orada. Söz önündən sonra gəlibsə, söz önündən sonra gəlibsə bu gerunddur, ona görə A-nı çıxırıq. B variantında teaching the child, little children kiçik uşaqları öyrətmək is very difficult çox çətindir. Artıq burada gerunddur, çünki cümlənin mübtəda rolunda gedir. Daha sonra C variantını saxlayaq, D variantına baxaq. D variantında da feildən sonra birbaşa gəldiyinə görə gerunddur. Y variantında isəcəcənsin, yenə isimdir. Çıxdıq, düzgün cavab olacaq burada C variantı. Demək, mürəkkəb tamamlıqda olan see, -di, observe, -di, hear, -di, watch, -di, feel, -di. daha sonra baxırıq tamamlıq gəlib, sonra isə ing-li feil gəlib. Bu zaman bunlar feili sifət bir sayılır, yadımızda saxlayırıq. Mürəkkəb tamamlıqda hear, see, watch, observe, notice, feel bu feillərlə yaranan complex objectdə ə aynçılı işlənirsə, fel isfəd bir sayılacaq, ona görə cavab olacaq C variantı. 11-ci testə baxırıq. 11-ci testdə bizdən nə istəyir? Gerund istəyir. A variantına baxırıq. Off var burada sözönü var, sözündən sonra gəlibsə aynçılı fel gerund olacaq ona gələdiyi düzgün cavab olacaq A variantıdır. B variantında talking to her friend yeni müftədaya qədər gəlib birləşmə fel sifət birdir. C variantında ümumiyyətlə was phonetic bu keçmişdə davam edəcə zamanıdır. Daha sonra D variantında baxaq. D variantında da həmçinin changing burada isimdir, going burada feldir, to be going to ifadəsidir. E variantında isə meeting isimdir. Verbal noun sayılacaq. Ona görə doğru cavab oldu A variantı. 12-ci testə bax. Baxırıq I am thinking of painting my fence. Yenə of birləşmə var. Of-dan sonra gəlibsə bu gerunddur. Eating too much sweet can damage our teeth. Deməli xəbərə qədər birləşmə var. Eating too much sweet. Bu mübtədadırsa, mübtəda rolundadsa bu gerunddur. Bunu da çıxdıq. C variantında ending bu artıq isimdir. Erraz a unexpected ending. Gözlənilməyən sonluq. Onu da çıxdıq. D variantında yenə sloppy beginning. Beginning həmçinin başlanğıc deməkdir. Bu da isimdir. Verbal noun. -dir. Doğru cavab olacaq E-dir. Diqqət edin. Curing the old man yaşlı bir insanı sağaltmaq. Daha sonra mübtəda gəldi. Mübtəda gətə gəlibsə birləşmə bu deməkdir ki, fel isfət bir sayılacaq. 13-cü testə baxırıq. 13-cü testdə A var gerund istəyir bizdən. A variantında painting burada isimdir, rəsm əsəri də çıxır. B variantında birləşmə gəlir, vergül gəlir, mübtədağa qədər birləşmə bitirsə artıq bu fel isifətdir. B-ni də çıxdıq. Daha sonra 13-ə baxırıq. C variantında we met a boy carrying a heavy bag demə burda da fel sifət birdi. Özündən əvvəl isim gəlib, artikl işlənib, C-nə çıxdıq. D variantında forming strong relationships in the family helps to understand each other. Burada artıq gerunddur. Diqqət edin, mübtədaya qədər, ə, xəbərə qədər, bu birləşmə bitdi helpsə qədər. Əgər burada helpsən əvvəl başqa bir mübtədə olsaydı, O zaman biz bunu feli sıfat bir götürmə götürəcəyik. Amma birbaşa xəbər gəlibsə birləşmədən sonra cerunddur. Ailədə güclü münasibətlər formalaşdırmaq, bir-birinə başa düşməyə kömək edir və cümlənin mübtəda rolundadır. E variantına isə diqqət edək. Baxın, birləşmə mübtədaya qədər bitir. Demək ki, bu feli sıfat birdir. Ona görə doğru cavab olacaq D variantı. 14-cü testimizə baxırıq. 14-cü testdə bizdən feli sifət istəyir. Belisvət biriisdir. Bir səftdə bir də feldən sonra gəlibsə birbaşa gerunddur, biri çıxır. Bizə 2-ciyə baxırıq. We continue discussing ə, this problem. Burda isə baxırıq, yenə feldən sonra gəlib gerunddur. 2-ni də çıxırıq. Düzgün cavab olacaq 3, 4. İndi gəlin 3-ə baxaq. 4-də wild-dan sonra cooking gəlib. Bu bilirik ki, fel sıfat 1-dir. 3-də isə you can see different kinds of singing birds in this. Baxın, burada of sizi aldatmasın. Sadəcə burada deyir, singing birds isim gəlib. Oxuyan quşlar. Sən deyirsən, bu meşədə müxtəlif növ oxuyan, mahnı oxuyan quşlar görə bilərsən. Cavab olacaq D variantı. 15-ci testə baxırıq. 15-ci testdə bizdən ə doğru variantı istəyir. Deməli baxaq 15-ə. The girl dressed red blouse was his sister. Deməli the girl dressed red blouse was his sister. Qırmızı kofta geyindirilmiş qız onun bacısıdır. Deməli the girl də dressed də təbii ki bu olacaq P2. Yəni fel isfət 2. Iki. 2-yə baxırıq. Spent də tamamlıq gəl, daha sonra ingilli fel gəlibsə Bu artıq felin sifət bir işlənəcək. 3-cü isə feldən sonra gəlibsə ayincili fel bu gerund olacaq. Ona görə doğru cavabımız olacaq B variantı. 15-də Bdir. 16-ya baxırıq. E, gerund işlənən cümləni seçməliyik. 1-ci də sodu. Baxın mürəkkəb tamamlıq yaradılıb. Sonra mübtəda, daha sonra ayincili fel. Bu fel isifət 1-dir. Bunu çıxırıq. Bu P1-dir çıxdı patsubulvandı bir getdi 2 də his greatest pleasure is reading such books onun ə, ə, onun ən böyük həvəsi bu cür kitablar oxumaqdır demə reading burada burada reading gerund kimi gedir çünki cümlədə cümlənin xəbəridir və ismi xəbəridir cümlədə gerunddur nədir kitab oxumaqdır nə sualına da cavab verir ona görə 2-ni götürürük Üçüncüdə isə baxın having i-ingli birləşmə gəlir və mübtədaya qədər davam edir. Bu deməkdir ki, fel isifət birdi, üçü də çıxdıq. 4-ə baxırıq. asking him problem, him about financial problems. Birləşmə xəbərə qədərdir. Yəni birləşmədən sonra yeni bir mübtəda yoxdur. O zaman bu gerunddur. Cavab olacaq 2, 4 A variantı. 17-ci testə baxırıq. 17-ci testdə bizdən fel isifət bir istəyir. arranging celebrations baxın xəbərə qədər bitdi birləşmə mübtəda gəlməyib bu demək ki cerund a-nı çıxdı indi b-yə baxırıq xəbərə qədər artıq u-ya qədər mübtəda var burda deməli mübtədaya qədər bitir birləşmə və u baxın mübtəda gəlir daha sonra xəbər gəlir bu demək ki bu fel isfət birdir əgər burada u olmasaydı birbaşa xəbər gəlsəydi onda cerund olacaqdı a variantındakı kimi is have də of-dan sonra gəlibsə bu sözün tobi prado oflu feillərdən sonra bir sözünnü feillərdən sonra gəlibsə cerunddur. D variantında üm, ə, ümumiyyətlə həm burada səf düşüb ayrılmalıdır. Doing acupuncture. Baxın birbaşa xəbər gəlib cerunddur. Daha sonra isə E variantına baxaq. Finishing the experiment, the discounted result Burda da ə, həm də fel sifət birdir. Yəni hər iki variant olar. B və E variantı doğru cavabdır. Bir variantında before taking this documents, bəzi kitablarda, bəzi mənbələrdə before to afterdir. Ondan sonra gerund götürülür. Bəzilərindəsə fel sifət bir, amma əsasən fel sifət bir götürülür. 18-ci testimizə baxırıq. 18-ci testdə fel sifət 2-ni istəyir. Elə cavab orada olacaq, A olacaq. The topics discussed at the lesson dərsdə müzakirə edilmiş mövzular. Felisvət iki nədir? Felin yəni 3-cü formasıdır. Qaydası qaydalılar iyyət e, şəkilçisi ilə düzəlir və ya da edlə. Qaydasızlar isə kökündən dəyişərək düzəlir. Daha sonra B-də yoxdur, bigən burda əsas feldir. C variantında baxaq. Will pay job burada sifət mənasında gedir. C-ni çıxdıq. D variantında həmçinin əsas feldir, çıxdıq. E variantında da feldir. Əsas feli çıxdıq, düzgün cavab olacaq 18-də A variantı. Daha sonra 19-cu testimizə baxırıq. Fel isfət 2-ni e, istəyir bizdən. Baxırıq ki, e, bir də I, my sister likes boiled eggs bu doğrudur, qaynadılmış yumurta sevir. 1 doğrudur. 2 isə has broken. Bu fel isfət 2-dir. Bu birləşmə status e, əsas feldir. Bitmiş zaman quruluşudur. 3-də yoxdur ümiyyətlə fel isfət 2. 1 də 4-də olacaq. Chain broken bicycle. Chain-in qısındır sındırılmış və ya sındırılmış velosipedi. Burada was repeat əsas feldir, yəni xəbərdir. Sındırılmış velosipedi burada broken sözü fel isfət 2-dir. Ona görə doğru cavab C olacaq. 20-ci testə baxırıq. Burada doğru variantı seçməliyik. Boşluqdan sonra by gəlibsə Addanız da saxlayın ki, feli sifət 2 işdənəcək. Atendit. Təbii ki, cümlənin başqa bir xəbəri varsa, boşluqdan sonra bay gəlibsə, feli sifət 2 işdənəcək. Unutmayın, burada sanki məchum növü qısaldıblar. Bu qədər əziz müəllimlər, kanala abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın. Yeni videolarımızda görüşənədək, hələlik.